Rabatda Yaşıl Dünya naminə həmrəyli ili çərçivəsində Ümumrayon İməciliyi təşkil olunub. İməcilikdə idarə, müəssisə və təşkilatların əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak edib. Sabirabad şəhərinin girişində yeni ağac dingləri əkilib, həmçinin yaşıllıq zolaqlarına agrotexniki qulluq göstərilib. İməcilik şəhər mərkəzi ilə yanaşı rayon ərazisindən keçən magistral yolların kənarında da həyata keçirilib. Heydər Əliyev prospekti, Muğan prospekti, həmçinin digər küçə və prospektlərdə təmizlik və abadlıq işlərinin aparılması üçün ərazilərə canlı qüvvə və texnikalar cəlb edilib. İməciliyin təşkil edilməsində əsas məqsəd ölkəmizdə ətraf mühitin, meşə zolaqlarının qorunması və mühafizəsini hər zaman diqqətdə saxlamaqdır. Həmçinin rayon ərazisində yaşıllıqların genişləndirilməsi və ekoloji tarazlığın daha da yaxşılaşdırılmasına kömək etməklə təbiətə töhfə verməkdir. Təkcə 2024-cü ildə rayonda təşkil edilən iməcilik və ağac əkmə aksiyalarında 9000-dən çox müxtəlif növ ağaclar əkilərək yeni yaşıllıq zolaqları salınıb və mövsümə uyğun olaraq işlərin davam etdirilməsi nəzərdə tutulub.